dostlar, hər kəsə salam. Ümid edirəm ki, hər şey yolundadır. Əslində çox istəyərdim ki, sizinlə tez-tez video paylaşım, lakin işlə ilə əlaqədar olaraq tez-tez video paylaşa bilmirəm. Ümid edirəm ki, bu videom sizin üçün həyata baxış bucağınızı dəyişdirər və ə e, nələrsə qazanarsınız videoya başlamazdan öncə kiçik bir animasiya izlətmək istəyirəm motivasiya adını e, düşünürəm ki sizin üçün də xoş olar buyurun əslində belə baxanda ilk başdan çox e, bəsit bir sujet xətti olsa da, burada əsas diqqət etməyimiz gərəkən şey ondan ibarətdir ki, e, məqsədə çatmaq üçün bu nə olursa olsun e, əzimli olmaq lazımdır və yaxud da nəticəsi nə olursa olsun düşünməməli lazımdır ki, ə bu ıı, bunun sonu necə olacaq və ya xodda bunun ıı, bizə bəhri nə olacaq? Bunları heçbinə düşünməyə dəyməz dostlar. Yəni əhəmiyyətli olan siz əlinizdən gələni etməyinizdir. Nəticə nə olursa olsun, işin sonuna vardığınız zaman o istədiyiniz həyata keçsə də, keçməsə də, siz düşünəndə ki, mən əlimdən gələni hər şeyi etdim, əmin olun ki, o zaman daha huzurlu olacaqsınız keçən növbəti e, belə deyək artıq slaytımıza. E, deməli e, bu videoda mən nəyə hansı mövzulara toxundum? Hansı ki hər birimizin həyatı həyatında müəyyən bir dövrlərdə qarşımıza çıxan və yalnız bəzi insanlarda həyatı heç bir şəkildə başa düşmək istəməyən insanlarda isə bir ömür boyu davam edən stress mövzusuna. Bilirsiniz ki, artıq buraxılış imtahanı yaxınlaşır, ardınca da blok imtahanları olacaq. İstədim bir sizinlə stress mövzusunda danışım. Nədir stress? Əh, həqiqətən mi stress bizi bədbəxt edir dırnaq arasında, yoxsa stress elə olmalıdırmı? İlk öncə mən qısa şəkildə sizə bunu deyim ki, dostlar, əslində stress Özü bir məsuliyyətdir. Əgər biz hər hansı bir işdən dolayı stress, qayğı keçiririksə, qayğı yaşayırıqsa, demək ki, o işin məsuliyyətinin fərqindəyik. Sadəcə önəmli olan odur ki, biz onu nə dərəcədə istifadə edirik? Yəni onun o ə, dərmanlarda necə belə dozu olur. Onu doğrum istifadə edirik. Əgər biz bunu heç bir şəkildə istifadə etmiriksə, bu bizdə məsuliyyətsizliyə gətirib çıxarar. Artıq dərəcədə istifadə edərik isə, depressiyaya salar. Ona görə də hər şeyi qədərində istifadə etmək lazımdır. Eləcə də stressi qədərində istifadə etməmiz lazımdır. Nədir stress? Stress sinir sisteminin gərilməsi nəticəsində də meydana gələn ruhi bir gərginlik halıdır. Yəni əslində bunun fiziki olaraq heç bir göstəricisi ilk öncə olmur. Ruhi gərginlikdir. Ruhi gərginliyimiz bizdə, eee, yığıldıqca, e, onun əgər biz müalicəsini etməriksə, özümüzdə onu tərbiyələndirməyiksə, o zaman bizi fiziki problemlərə də gətirib çıxara bilər. Başqa sözlə desək, stress bizim gözlədiyimizlə bizdən gözlənənlər gözlənənlərlər arasını bir e, bərabərsizlikdi, yəni dengəssizlik idi. Nə deməy idi bu dostlar? Yəni deyək ki, bu imtahan mən <coughs> üzr istəyirəm, bu imtahanı mən hədəfimdə qoydum ki, blok e, imtahanında deyək ki, bütün e, mövzularda, bütün fənlərdən 20 düz yazacam, ən azını 20 üst yazacam. Gəldi riyaziyyatımız 15 oldu. Artıq nə oldu burada? dəngəsizlik xəyalımızda olanla ortiya çıxan arasında bir dəngəsizlik əmələ gəldi və bu bizi artıq stressə soxmağa çalışır. Ona görə də xəyallarınızı minimumdan başlayın ki, onlara ulaşıq ulaşmaq həm asand olsun, həm də ulaştığınız zaman motivasiya olun və gələcək xəyallarınıza doğru da bu sizə bir inam hissi oyatsın. Və stress unutmayın ki, beyində başlayıb beyində bitən bir şeydir ətrafdan kimsə nə deyibsə desin, necə psixoloqa, necə psixiatra gedirsizsə gedin, heç bir önəmi yoxdur. Bunu ilkin olaraq siz öz beyninizdə həll etməyiniz lazımdır. Bəs göstəriciləri nələrdir? Müəyyən yerlərə getmək istəməmə, bəzən canımız belə deyək, normal vaxtlarda istədiyi halda ə, Əgər biz qonaqlığa aparmaq istəyirsə, getmək istəmirik. Əgər rəfiqəm bizi gəzməyə çıxarmaq istəyirsə, istəmirik. Qəfildən halsızlaşma, bir anlıq əlimiz ayağımız boşalır, özümüz heç yerə sığmırıq, istəmirik bir şeylər olsun. Bir dili halda danışmama. Müəllim sual verir, əslində cavabını bilir, amma cavab vermək istəmir. Bu bir göstərici ola bilər. İmtahanda həyəcan keçirmə, diqqətini cəmləmədə çətinlik çəkmə, mədə baş ağrıları kan şekerinin düşməsi və öz vücudunun tərləməsi, spazm arada hiss etmələriniz bütün bunlar stressin göstəriciləridir. Bəs bu göstəricilərin səbəbləri nədir? Özünə inam hissinin olmaması. Yəni bu məndə alınmaz. Mən bunu bacarmaram. Bu şeydir. Əlimdən belə şeylər gəlməz. Pessimizm elə bu özünə inam hissinin olmaması deməy idi bir növ olaraq. Yəni heç bir şeydə olumlu bir şeylər görməmək, yaxşıya doğru heç nəyə düşünməmək, hər zaman bəd şeylər, pis şeylər düşünmək pessimizmidir. Əvvəlki uğursuzluqlar, bəli, bu da səbəb ola bilər. Deyək ki, daha öncə girdiyim 2 imtahanda istədiyim nəticəni əldə etməmişəmsə, 3-cü imtahana girmək istəmirəm və yaxud özümə inanam, inamım azalır ki, onu da bu məndə alınmayacaq. Girməyimin heç bir mənası yoxdur platonik məqsədlər. Nə deməkdir platonik məqsəd? Yəni həyatda keçməs mümkün olmayan şeylər. Deyək ki, bəsit bir nümunə çəkim sizə. Əgər mən kasmanafda olmaq istəyirəmsə, Azərbaycanda belə bir şərait hazırda demək olar ki, yoxdur ə və ya da buna mənim heç bir şəkildə bacarığım çatmır fiziki ya da zehni amma mən bunu arzuluyuram. Bax bu plan platonik məqsəddir ki, bu dəməni xəyal qırıqlığına aparıb çıxarar, nəticədə də stress yaradar. Məlumatssızlıq. Hər hansı imtahan barəsində heç bir məlumatım yoxdur. Elə ondan bunlardan eşidirəm ki, vay, bu il çox çətin olacaq. Mənim bəxtimdən suallar çətin. Gələcəyə vay, demimin mənnə qəssə qərazliliyi var. Bu il mən imtahan verirəm deyə suallar çox ə tezm olacaq. Yəni heç bir əsaslı dəlillə dayanmayan fikirlər, sözlər bizi bu stressə gətirib çıxara bilər. Digər bir səbəblərdən biri valideynlərin şablon düşüncəsi uşağım başqasından geri qalmamalıdır. Mənim uşağım ən yaxşısı olmalıdır. Bu qədər pul tökürəm, nəticə görməliyəm. Və yaxud uşağın üstündə əsməsi bu daha çox mükəmməlliyətçi ailələrə məxsusdur. 500 top duyur, niyə 550 olmadı? 550 top deyirsə, niyə 600, 600 olur, niyə 650 deyil? Bu şəkildə yəni ən mükəmməli, ən üstünü olun, olmağını gözləyirlər və uşağın zəkasının və yaşının çox şey gözlənilməsi. Demək ki, bu uşağın mən həmişə valideynləmə bunu nümunə çəkirəm dostlar ki, armudu stəkana xrustal stəkandakı qədər su tökə çay tökə bilmərik. Armudu stəkanının öz tutumu var. Və ya xrustal stəkana da 1 litr bankadakı suyu tökə bilmərik. Onun da öz tutumu var, artıq olan daşar. Hər uşağında özü bacarığı var, öz qabiliyyəti var. Hər kəs 700 bal toplasa idi, o zaman yəni yəni belə deyə də mümkün olan bir şey olmazdı da. Kim 350 ballıq qabiliyyətə malikdir, kimi 400, kimi 500, kimi 600. Hər kəsin bir bacarığı var. Amma hər kəs əlindən gələni eləməli. Ondan sonra deməli ki, ha hə, mənim bacarığım bax bundan ibarət idi. Valideynlər də bəzən uşaqların bacarıqlarını dəyərləndirə bilmədiklər anda genetikalarına diqqət etmədiklər anda 11 ildə, yəni 5-ci, 6-cı, 7-ci, 8-ci siniflərdə kitab üzü açmayan bir uşaqdan 11-ciyə hazırlığa qoyuruq və deyirik ki, mənim uşağım niyə 650 toplamır? Baxmaq lazımdır, bu uşaq 1-ci sinifə gedəndən dərs oxuma sisteminə dərəcədə mükəmməl idi. Həqiqətən mə, o mövzuları öyrənibdi. Çünki uşaq əgər orada məktəbdə disiplini də çalışmayıbsa, günlük dərslərinə hazırlıqlı getməyibsə, qiymət niyyətinə oxumayıbsa O uşaqlar 1-2 illik hazırlıqda mükəmməl nəticə göstərə bilərlər. Yoxsa illər ərzində kitab üzü açmayan, dərslər yola verən bir şagird 11-ci sinifdə 1-dən 1-ə 600-650 balı göstərə bilməz. Dəyərlı valideynlər bunlara diqqət etmək lazımdır. Və sarı kimi nəticələr stressin səbəblərindəndir. Bəs stressi necə azaltmaq olar? Stress azaltmağın da bir çox yolları var. Özümüzü motivasiya ə ya qovta xüsusi belədiyə idman hərəkətləri var. Bunlar bizə stressi azalda bilər. Burundan nəfəs alıb ağızdan vermək, əl-qol hərəkətlərimizi, oturduğumuz yerdə özümüzü hərəkətə gətirmək və fiziki işlə məşğul olmaq deyək. Əgər qızlardırsa ev təmizləmək, qab yumaq, analarına yardım etmək, oğlan uşaqları əgər rayon yerində yaşayırlarsa deyək ki, hal-hazırda yaz qabağıdır yerləri yer şumlamağı, kiçik bir yerdə, nəbüm ağacları budamaq, bu kimi bir işlərlə, əgər şəhərdədirsələr isə, futbola gedə bilərlər, voleybol oynaya bilərlər, o stressi azalda bilərlər. Quyuya düşməzdən əvvəl belə bir söz var deyir ki, stressi necə azaltmaq olar? Amma çoğun, əvvəlcədən belə bir cavab vermək lazımdır. Quyuya düşməzdən əvvəl necə çıxmağa fikirləşməliyik? Ancaq hünər odur ki, quyuya heç düşməyək. Yəni əhəmiyyətli olan odur ki, ilk öncə bir stressə girməyək. Artıq stressə girmişiksə də, o zaman nəyinəməli lazımdır? İmtahan qayğısını başlamazdan əvvəl ona qarşı qabaqlayıcı tədbirlər görməliyik. Nədir bu qabaqlayıcı tədbirlər? Düşüncələrimizi dəyişək. Məndə hər şey yaxşı olacaq. Qorxu və qayğı haqqında düşünməyək. Bunları düşünməyə dəyməz, çünki düşündükcə daha çox xoflanacağıq. İdealınız və qəhrəmanlarınız haqqında fikirləşmək. Yəni əgər bizim bir əgər bizim bir arzumuz varsa ya da bizi biz e, kimisə özümüzü bir ideal olaraq seçmişiksə o zaman e, onun haqqında düşünək, onun etdiyi işləri görək, e, işlərə baxaq, videolarına baxaq və ya onunla ətrafımızdadırsa onunla söhbət edək. Bütün bunlar bizdə daha çox motivasiyaya səbəb olacaq. Özümüzə bir şuar seçək. Yəni bu məndə alınacaq. Mən güclüyəm. Məndə hər şey yaxşı olacaq kimi düşüncələri özümüzə şüar seçə bilərik. Və ən sonda stress saçan uşaqlardan da uzaq qaçaq. Belə yoldaşlarımız mütləq ki var. Heç şey onun da alınmayacaq, onun da bizdə bu yaxşı olmayacaq bu kimi düşüncələr saçan uşaqlardan da uzaq durmağa çalışaq. Nəticədə yaddan çıxarmayaq ki, tənbəllik, mövzuları yarımçıq oxumaq və kifayət qədər test işləmək, işləmək stressə səbəb olan işləməmək daha doğrusu yazımda yanlış gedibdi. İşləməmək stresə səbəb olan amillərdəndir. Buna görə də başlayaq oxumağa. Dinlədiyiniz üçün təşəkkür edirəm. Görüşməyə ümidi ilə, hələlik.